Aziz dostlar, hamınıza salam olsun. Siz bilirsiniz ki, mənim ən məşhur videolarımdan biri kino metodu və ingilis dilini öyrənməsiydi. Bir neçə il əvvəl mən bu videonu çəkəndə orada bir yanlışlığa yol verdik. Unutdum deməyə ki, ingilis dilində kinolara baxmaqla ingilis dili səviyyənizi öyrənmək olar. Amma və lakin bu yalnızca intermediate səviyyəsində olanda mümkündür. Yəni, dolayısıyla İngiliz kinolarına baxıb speakinginizi və listeninizi daha da irəli aparmaq istəyirsinizsə, bunu yalnız və yalnız intermediate səviyyəsində olandan sonra edə bilərsiniz. Intermediate səviyyəsində deyilsinizsə, kinolara baxmanın hələ ki bir anlamı yoxdur. Amma dərsliklər, storybooklar və yaxud da ki textbooklar, başa düşürəm ki, bunlar hamısı yaxşıdır, amma bəzən sizə darıxdırıcı gələ bilər. Supplementary, yəni dəstəkləyici material olaraq, şəxsən mən nə edirəm, istəyirəm bugün sizlə bunu paylaşım. Cizgi filmləri, xüsusilə animasiyalı cizgi filmlər, məsələn, deyək ki, çoxlu bol-bol dialoglar olsun. Belə deyək ki, məsələn, Shrek, Madagaskar kimi bugün bilirik ki, və bu, belə deyək ki, mövzuda olan digər çoxlu bugün artıq cizgi filmləri var ki, asanlıqla buna baxaraq siz ingiliscənizi mükəmməlləşdirə bilərsiniz. Amma dostlar, bir cizgi filmlə ingiliscə bir gün səhərdən axşama baxmaq və yaxud da ki, bir həftə baxmaq kifayətdirmi bizim dil bilgimiz? Artsın, xeyr. Mən nə edirəm? Mən bir cizgi filmini götürürəm. Fərz edək ki, bu Madagaskardır. Və fərz edək ki, bu haradasa toplamda 1 saat və 1 saat yarım davam edir. Mən onu bölürəm günlərə. Mən onu bölürəm hər gün maksimum 5-7 dəqiqədən çox olmamaq şərti ilə işləyirəm. Deməli, həm o 5-7 dəqiqəlik hissəlik o epizod var mən deyim. Mən onu 1 saat, 1 saat yarım civarında işləyirəm. Məsələn, birinci dinləyirəm, subtitle varsa onları oxuyuram, özüm üçün çıxardıram. Ola bilsin ki, o qədər idiomlar və freyzlər çıxır ki, inanın ki, mən hələ onları bilmirəm və hər gün daha da yenilərini öyrənirəm. Birinci mərhələdə bir ilk 15 dəqiqə yalnız subtitle-a baxıram və dinləyirəm, baxıram ki, hər şey mənə aydındır storybook metodundakı kimi. Ondan sonra artıq mən subtitle-ları yığışdırıram, növbəti 45 dəqiqə ərzində o 7 dəqiqəli, yaxud da ki, 5 dəqiqəli fragmenti dəfələrlə arxa qabağa verib, həm dinləyib, həm özüm üçün danışıram. İnanın ki, bir müddətdən sonra bu çox bir zövqli prosesə çevrilir. Məni fərz edək ki, məsələn, mən cəmi gündə 5 dəqiqə işləyirəmsə, bu deməkdir ki, 7 gündən sonra, yəni 1 həftədən sonra mən artıq 35 dəqiqə kinonun və yaxud da ki, bu animasiyalı filmin hissəsinə baxmış oluram. Və 90 dəqiqəli bir animasiyalı film bu gedişlə qutaracaq maksimum 3 həftədən sonra. Yəni 3 həftədən sonra mən artıq Madagaskar filmində işlənmiş bütün frazoloji birləşmələri, bütün idiomları, bütün sözləri gözəl aksenti ilə bərabər, hisslər, emosiyalarla bərabər mükəmməl şəkildə öyrənmiş oluram. Həm cizgi filmə baxıram, zövq alıram, həm də dilimi inkişaf etdirmiş oluram. Ona görə dostlar, sizə də məsləhət görürəm, mütləq şəkildə 1 saat və saat yarımlıq olan, civarında olan bir animasiyalı filmi götürün, bunu bölün mən etdiyim kimi gündə 5 dəqiqədən artıq olmamaq şərti ilə və növbəti 3 həftə ərzində işləyin. Həqiqətən də cəmi 3 həftədən sonra nə qədər inkişaf etdiyinizi görəcəksiniz. Hər birinizə uğurlar olsun. Sağ olun.